Herkese selam. Bu videomuzda fonksiyonun teoremi ve tatbikleri mövzusundan, fonksiyon böhran noktası, fonksiyon artma ve azalma aralıkları, ekstrem noktaları, en büyük ve en küçük kıymetleri mövzusunun suallarını izah edeceğim. Birinci sual, fonksiyon en küçük kıymetini tapın. Fonksiyon en küçük kıymetini tapmak için teoremesini tapmalıyıq. Teoremesinden gidelim. 2x plus 4 sıfıra beraber edelim. Buradan 2x beraber mənfi 4, x beraber mənfi 2. Aldığımız qiyməti gətirib funksiyada yerine yazaq. Mənfi 2'nin kvadratı. Mənfi 2'nin kvadratı plus 4 vurulsun mənfi 2. Bərabərdir 4 minus 8 beraber mənfi 4. Bu funksiyanın ən kiçik qiymətidir. Belə də tapa bilərsiniz. Tam cəbir ifadələrdən bildiyimiz kimi bu x kvadrat plus 4 x x plus 2'nin mötəzə kvadrat kimi yazarıq. Burada artıq olan minus 4'dür. X'in mənfi 2 qiymətində bu ifadə 0'a çevrilir. 0'dan 4 çıxanda mənfi 4 ifadənin ən kiçik qiyməti edir. Üçüncü sual funksiyanın böhran nöqtəsini tapın. Böhran nöqtəsini tapmaq için teoreməsini tapıb 0'a bərabər etməliyik. 3x kvadratı minus 27 bərabər 0. X kvadratı bərabər 27'nin çöbəlində 9. X bərabərdir. Müsbət mənfi 3. Doğru cevabımız olur. 5-ci sualda nə deyilir? Funksiyanın içə böhran nöqtəsi var. Teoreməsini tapaq. X üstü 5 minus 1'in teoreməsi bərabər 0. 5 x üstü 4 bərabər 0. X bərabər 0. Deməli, funksiyanın bir böhran nöqtəsi vardır. Növbəti qrafikdir 7-ci sual. Qrafik verilmiş funksiyanın AB intervalında neçə minimum nöqtəsi var? Bunu qarışdırmayaq. Ya bizə bu şəkildə funksiyanın qrafiki verəcək, ya da funksiyanın teoreməsinin qrafiki veriləcək. Əgər funksiyanın qrafikində bizdən minimum nöqtəsini soruşursa, bax, minimum nöqtələr aşağıdakı ən aşağıdakı nöqtələr olacaq. 3 dənə doğru cavab olur 3. 8-də isə ekstrem nöqtələrini soruşur. Əgər maksimum soruşsaydı, bax, maksimum da göstərim. Bunlar da maksimum nöqtələrdir. 2 tane də maksimum nöqtəsi olardı. Bizə indi ekstrem nöqtəsini soruşur. Yəni, yenə funksiyanın qrafikidir, teoreməsinin qrafiki deyildir. Ekstrem nöqtəsi funksiyanın minimum və maksimum nöqtələri birlikdə funksiyanın ekstrem nöqtələri adlanır. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 bizim doğru cavabımız olur. Davam edək. Devam edelim. 9-cu sual ilə. Funksiyanın böhran nöqtəsini tapın. Teoreməsini tapaq bu funksiyanın. Baxın, belə bərabər qoyuram. Teoreməsini tapıram. 6-da 1x kvadratı edər. 6-da 2x minus 4-də 1 bərabərdir 0. Buradan 3-də 1x bərabərdir 4-də 1. X də bərabərdir 4-də 3. Doğru cavabdır. Və yaxud da cavab kimi 0, tam 175 verilib. Doğru cavab edər. 11 nömrəli suala baxaq. Sual 11. Funksiyanın böhran nöqtəsini tapın. Böhran nöqtəsi teoreməsinin sıfıra bərabər olduğu, yəni tapmaq üçün teoreməsini sıfıra bərabər edirik. 3x kvadratı minus 5x, bunun teoreməsini tapaq, bərabərdir. 3x kvadratı minus 5x'in özünün teoreməsi, yəni 6x minus 5 vurulsun, y'nin üstü 3x kvadratı minus 5x. Bax belə, sıfıra bərabər etsək, üstü funksiya sıfıra bərabər olmaz. Deməli, 6x minus 5 sıfıra bərabər olmalıdır. 6x bərabərdir 5. X də bərabərdir. 5 bölünsün 6. Doğru cavabdır. 13 nömrəli məsələ. Funksiyanın böhran nöqtəsini tapın. Bax, buna hasilin teoreməsi kimi baxaq. Birincinin teoreməsi vurulsun ikinci. Üstə gələk. Birinci vurulsun ikincinin teoreməsi. Elin x'in teoreməsi 1 bölə x edər. Bərabərdir. Bu x'lər ixtisar getdi. 2x elin x plus x. Böhran nöqtəsi bərabər 0. X'i mötəzə xaricinə çıxardaq. 2 elin x plus 1 bərabər 0. X fərqli olmalı. X bərabər 0, amma burada məxrəzdə bir 0 var. 0 qiymət ala bilməz. 2 elin x bərabərdir mənfi 1. Elin x bərabərdir mənfi 2-də 1. Mənfi 2-də 1. X də bərabər y'nin üstü mənfi 2-də 1 və yaxud da 1 bölünsün kökü altında y şəklində yaza bilərik. Doğru cavab olur A variantı. Baxaq 13-cü suallara nə deyilir? Funksiyanın azalma intervalına daxilən ən kiçik tam ədəd tapın. Azalma intervalı deyəndə f teoremi x mütləq kiçik bərabər 0 götürürük. Artma intervalı deyəndə teoreməsini mütləq 0-dan böyük bərabər götürürük. Deməli, biz bu funksiyanın teoreməsini tapaq. Əvvəlcə hasilin teoreməsi, birincinin teoreməsi, x-in teoreməsi mənfi 1 vururam ln x-ə. Minus x vurulsun ln x-in teoreməsi 1 bölə 2. Bunlar ixtisar getdi. Azalma intervalı kiçik bərabər 0. Mənfi ln x minus 1 kiçik bərabər 0. Mənfi ln x kiçik bərabərdir 1. Ln x böyük bərabər mənfi 1. Deməli, x böyük bərabərdir y'nin üstü mənfi 1. Və yaxud da
belə yaza bilərik. X böyük bərabərdir 1 bölünsün y. Y-nin qiyməti 2,76 belə olduğuna görə bunu 1-ə bölsək, yəni daha doğrusu 1-i həmin bu y-yə bölsək, tutaq ki 2-də 1, 2-də 1 kimi bir ədəd alınar. Bax bura 0, bura 1 bölünsün y olar 2-də 1 kimi. Biz 1-ə gəlib çatmır. Və buradan böyük olmalıdır, elə deyilmi? Bu aralığa daxil olan ən kiçik tam ədəd də olur 1. 1 doğru cavabdır. 15 nömrəli məsələyə baxaq. Məsələ 15. X böyük 0 olduqda, x böyük 0 olarsa, x plus 25 bölünsün 2 ifadəsinin ən kiçik qiymətini tapın. Törəmədən də gedə bilərik, amma rahat bir yol deyim. Koşu bərabərsini istifadə edin. Koşu bərabərsinə görə 2 ədədin cəmi a plus b mütləq böyük bərabər olmalı. 2 vurulsun kökü altında a, b-dən. Deməli, 2 ədədin cəmi 2 vurulsun kökü altında x vurulsun, 25 bölünsün 2, x-lər ixtisar gedir. 2 vuraq 25-dən 5 çıxar kökün altında 10. Deməli, 10. Deməli, bunun qiymətlər çoxluğu 10 müsbət sonsuzluqdur. Bunu belə tapaq. Ən kiçik qiymətdə neçə olar? Doğru cavab olar 10. 17 nömrəli məsələ. X funksiyası verilmiş aralıqda diferensiallandır. A fərqlidir 0-dan, həqiqə ədəddir. Şərtlərin hansı ödənilsə, Gx bərabərdir A vurulsun Fx. Funksiyası artan olar. Ümumiyyətlə funksiyanın artan olması üçün bax bu ifadəyə baxırıq. Ya A-sı 0-dan böyük olmalıdır, F törəmə X-i də 0-dan böyük olmalıdır. Ya da A-sız hər ikisi mənfi olmalıdır ki, mənfini mənfiyə vuranda müsbət etsin. Bax belə, bu şərtlər ödənməlidir. Bizdə indi birinci şərt yox, bax bu şərt verilib, doğru cavab olur C variantı. Daha sonra, azalan olması üçün 18 nömrəli məsələyə baxaq. 18 nömrəli məsələ. Yenə deyir ki, Gx bərabərdir A vurulsun Fx funksiyası. Azalan olmalıdır. Azalan olması üçün ya A 0-dan böyük olmalıdır, törəməsi kiçik olmalıdır 0-dan. Ya da A 0-dan kiçik olub, törəməsi 0-dan böyük olmalıdır. Biri müsbət, biri mənfi olsun. Yəni, mənfi olsun. Bizə də bax, bu cavab verilib. A 0-dan böyük, F törəmə 2, 0-dan kiçik. Doğru cavab olur C variantı. 19 nömrəli məsələ. Yenə Gx bərabərdir, mənfi A vurulsun, Fx həmin aralıqda azalan olsun. Mənfi olduğuna görə, qarşıda bir mənfi olduğuna görə artıq biz bizi artan kimi götürəcək. A 0-dan böyük olmalıdır, F törəməsi də 0-dan böyük olmalıdır. Çünki qarşıda bir mənfi var deyə hər ikisini müsbət götürürük. Və yaxud da A 0-dan kiçik, F törəmə 2, 0-dan kiçik olmalıdır. Azalan olması üçün bizə də bax, bu şərt verilib, bu şərt var. Doğru cavab olur 19 A variantı. 20 nömrəli məsələyə baxaq. Y bərabərdir 2x kvadratı minus 12x. Funksiyasının artma aralığını tapın. Artma aralıq dedikdə törəməsinin 0-dan böyük bərabər olduğu aralıqdır. Törəməsini tapaq. 4x minus 12 böyük bərabər 0. X böyük bərabərdir 3. Deməli, artma aralığı olacaq 3. Müsbət sonsuzluq doğru cavab olur Y variantı. 22 nömrəli məsələ. Məsələ 22. Y bərabərdir y-nin üstü mənfi 2x minus 3x. Funksiyasının azalma aralığını tapın. Necə eləyək? Törəməsinin azalma aralığı dediyinə görə 0-dan kiçik bərabər qiymətlərini tapmalıyıq. Aha. Y üstü mənfi 2x-in törəməsi mənfi 3, y-nin üstü mənfi 3x minus 3-dür. Kiçik bərabərdir 0. Hər tərəf mənfiçə vursaq, mənfiçə bölsək y üstü 3x ya da mənfi 3x. Hə, y üstü 3x plus 1 böyük bərabər 0. Y-nin üstü mənfi 3x böyük bərabər mənfi 1. 1 bölünsün y üstü 3x böyük bərabər mənfi 1. Burada nə alırıq? Bu üslü funksiyadır. Həmişə müsbət qiymət alır. Mənfi qiymət ala bilmir. Biri də müsbət ədədə böləndə yeni müsbət alır. Və bu ədəd həmişə mənfi 1-dən böyük olduğuna görə azalma aralığı mənfi sonsuzluq, müsbət sonsuzluq kimi qeyd olunur. 24 nömrəli məsələyə baxaq. 24 nömrəli məsələ. A parametrinin hansı qiymətlərində y bərabərdir x kubu, üstə gələk 3x kvadratı, üstə gələk ax minus 1. Funksiyasının böhran nöqtəsi yoxdur. Bu funksiyanın törəməsini tapaq. 3x kvadratı, üstə gələk 6x, üstə gələk a. Əgər bunu böhran nöqtəsi yoxsa, deməli bunun diskriminantı mütləq 0-dan kiçik olmalıdır. Diskriminantla gedək. D bərabər B kvadratı 36 minus 4-də 12A kiçik olmalıdır 0, mənfi 12A kiçik olmalıdır, mənfi 36, A böyük olmalıdır. Buradakı mənfiyə görə işarə dəyişir. A böyük olmalıdır, deməli 3-dər. A böyük olmalıdır 3-dən, deməli 3 müsbət sonsuzluq bizim doğru cavabımızdır. Daha sonra 26 nömrəli məsələ.
26. İlk beraberdir. 2x kvadratı minus çök altında x plus 1. Funksiyasının 0, 1 parçasında en küçük kıymetini tapın. Evvelce bunun törəməsini tapaq. 4x minus 1 bölünsün. 2 çök altında x. Bax belə. 0'a beraber edelim. Beraber 0. Aha. Sonra ne yapayım? Bunu 2 katda x'e ortak məxrəz gətirək. Təbii ki burada x mutlaq 0'dan farklı olmalıdır. Məxrəz 0 ola bilməz. 8 x kök altında x minus 1 bərabərdir 0. Sürəti 0'a bərabər edək. 8 kök altında x kubu bərabərdir 1. X kubu bərabər kök altında bərabər 1 bölək 8. X kubu bərabər 1 bölək 64. X də bərabər 4'də 1. X'in 4'də 1 qiymətini tapdıq. Və biz ən kiçik qiyməti, nöqtəni desəkdi, biz x-ləri götürərdik. Qiymət deyəndə biz y-ə baxırıq artıq. 0-1 parçasında həm parçanın uzun nöqtələrini götürəcəyik, həm də bax bu böhran nöqtəsini götürüb funksiyanın özündə yerinə qoyacaq. Y 0-da, 0 nöqtəsində görək bunun qiyməti neçə alır? 0 minus 0 plus 1 bərabər 1 alır. Y 1-də neçə alır? 2 minus 1 plus 1 bərabər 2. Və bir də Y 4-də 1-ə baxaq. Y 4-də 1-də görək neçə alar? 2 vurulsun 16-da 1, 8-də 1, minus 2-də 1, plus 1 bərabərdir. Nə qalar? 8-də 1, üstə gələ 2-də 1. O da bərabərdir. 8-də ortak məxrəz gətirəndə 8-də 5. Deməli, 8-də 5 burada ən kiçik olan ədəddir. Elə deyilmi? Ən kiçik qiymətdir. Ən kiçik qiyməti hansı nöqtədə aldı? 4-də 1 nöqtəsində. Bizdən soruşsaydı ki, minimum nöqtəsini tapın. Minimum nöqtəsi olardı bərabər 4-də 1. Çünki ən kiçik qiymət alıb. Minimumu və yaxud da minimumu, bunları qarışdırmayın. Minimumu və yaxud da minimum qiyməti, qiymət sözü varsa, artıq biz götürəcəyik 8-də 5. Doğru cavab olur 8-də 5. Əgər, bax bunu da belə qeyd edeyim, əgər bizdən soruşsaydı ki, maksimum nöqtəsi. Maksimum nöqtəsi ən böyük qiyməti harada alıb? 2-də alıb. Hansı nöqtədə aldı? 1-də. Maksimum nöqtəsi 1. Maksimumu mumu və yaxud da maksimum qiyməti neçə olardı? 2 olardı. Amma bizdən burada minimum qiyməti soruşur. Doğru cavab 8-də 5. Növbəti baxaq. 28-ci suala. Sual 28. Y bərabərdir. X kubu üstə gələk 3x kvadratı. Funksiyasının minimum nöqtəsini tapın. Yenə bunun törəməsini tapaq. Y törəmə bərabər 3x kvadratı üstə gələk 6x 0-a bərabər edək. 3x-i mötəzə xarinə çıxaranda x plus 2 qalır bərabər 0. 1x bərabər 0. 1x bərabər mənfi 2-dir. Bizim nöqtə soruşur artıq. Gətirək funksiyada yerinə qoyaq. Funksiyanın özündə. Y 0 qoysam 0 plus 0 bərabər 0 alaram. Y mənfi 2 qoyduq desə mənfi 2-nin kubu mənfi 8 üstə gələk 12 bərabər 4 alaram. Bizdən minimum nöqtəsini soruşur. Minimum qiyməti 0-dır. 0-ı nə zaman alıb? 0 nöqtəsində. Doğru cavab olur 0. Əgər bizdən, yenə bax, təkrar edirəm. Məsələn, 29-u yazmaq istəyirəm. 29-u yazaq, ötürmək istəmirəm bunları. X kubu üstə gələk 3x kvadratı. Yenə verib, maksimum nöqtəsini tapın deyir. Maksimum nöqtəsi. 0 bayaq ki, məsəl kimi, x bərabər 1-i 0 olur törəməsi, x bərabər mənfi 2 törəməsindən gəlirik. Bax buradan. Aha, yenə y 0 qiymətini qoyanda, y 0 qiymətini qoyanda 0 eləyir, y mənfi 2 qiymətini qoyanda müsbət 4 eləyir. Bizə maksimum nöqtəsini soruşur. Maksimum qiyməti 4-dür. Maksimum nöqtəsi 4-ü hansı nöqtə alıbdı? Mənfi 2-də. Bizə də maksimum nöqtəsini soruşur. Doğru cavab olur. Mənfi 2. 30 nömrəli məsələyə baxaq. Məsələ 30. Y bərabərdir. 1 bölünsün. X kvadratı plus 2x plus 10. Nə deyir? Funksiyasının ən böyük qiymətini tapın. Ümumiyyətlə, kəsrin ən böyük qiymətini tapmaqdan ötürü məxrəcin mütləq biz, belə deyim, ən kiçik qiymətini tapmalıyıq. Məxrəcin törəməsini tapaq. 2x plus 2 eləyir. Bərabər 0. 2x bərabər mənfi 1. X bərabərdir. Mənfi 2-də 1. Mənfi 2-də 1 edər. Mənfi 2-də 1 qiymətini gətirək. Düz oldu mu? Aha, düz oldu. Gətirək, burada bax yerinə yazaq. Ən kiçik qiymətini tapmaqdan ötürü. 4-də 1, minus 2 vurulsun 2-də 1, plus 10. Belə olar, o da bərabərdir. Aha, doğrudur, bəli.
Burada üzr istəyirəm. Bu mənfiçi olmalıdır. Mənfi 2, mənfi 1. Aha. Götürək funksiyada yerinə yazaq. Mənfi 1-in kvadratı 1 minus 2 plus 10 bərabər 9. Deməli, ən kiçik qiymət 9-dursa, 9-da 1. Bu kəsrin ən böyük qiyməti olar. Doğru cavab oldu D variantı. Daha sonra 31 nömrəli məsələ. Funksiyanın artma aralığını tapın. F x bərabər 2 vurulsun 2-in üstü 2. Üstə gələk 3 vurulsun 2-in üstü mənfi 2. Artma aralığı dedikdə törəməsinin sıfırdan böyük bərabər aralığını bərabərsini həll etmək lazımdır. 2 vurulsun 2 üstü 2. 2 vurulsun 2 üstü 2. Elin. Minus. Minus. Bax, bu mənfi 2-in törəməsinə görə minus olur. 3 vurulsun 2-in üstü mənfi 2 vurulsun. Yenə elin 2. Buradan böyük bərabər 0, elin içini mötəzə xarinə çıxarsaq və yaxud da hər tərəfi elin 2-yə bölsək, nə qalar? 2 vurulsun 2-in üstü 2, minus 3 vurulsun 2-in üstü mənfi 2, mütləq 0-dan böyük bərabər olmalıdır. Bu 2 üstü mənfi 2-si 2 vurulsun 2-in üstü 2, minus 3 vurulsun 1 bölünsün 2-in üstü 2 şəklində yaza bilərik. 2-in üstü 2-si ortaq məxrəc gətirsək, 2 vurulsun 2-in üstü 2-si vursam 2-in üstü 2-x eləyər. 2 minus 3. Böyük bərabərdir 0. Belə, üstü funksiya heç vaxt 0 qiymət ala bilməz. Deməli, sürəti biz sürətdən getməliyik. 2 vurulsun 2-in üstü 2 minus 3. Böyük bərabər 0. 2-in üstü 2 böyük bərabərdir. 3 bölünsün 2. Bu şəkildə. Deməli, bunu da sadəcə olaraq həll etmək lazımdır. Logarifma 2 əsasdan. 2-in üstü 2-sidir də bu. Logarifma. Logarifmadan gedək. Deməli, logaritma 2 əsasdan 2-də 3 böyük bərabər 2 x yazdım bunu. 2-də bölsək, 2-də 1. Logaritma 2 əsasdan 2-də 3 böyükdür, bərabərdir x. Almış olaraq. Yəni, 2-nin üstü 3 x. Aha, doğrudur. Bizdə nə soruşur? Funksiyanın artma aralığını soruşur. Burada üzrü sayın. Kiçik bərabər. Yerlər biraz şey oldu. Aha, x. Deməli, x 2-də 1, logaritma 2 əsasdan 2-də 3-dən nə olmalıdır? Böyük bərabər olmalıdır. Və doğru cavab 2-də 1, logaritma 2 əsasdan 2-də 3, müsbət sonsuzluq olar. Y variantı doğru cavabdır. Növbətə baxaq, 33-cü suala. Sual 33. Fx bərabərdir. X plus 2 kosinus x plus 2 funksiyasının böhran nöqtəsini tapın. Törəməsini tapıb 0-a bərabər edək. 1 minus 2 sinus x bərabər 0. Buradan 2 sinus x bərabər 1, sinus x bərabərdir 2-də 1 alırıq. Təliyi həllədə x bərabərdir. Mənfi 1-in üstü k, arq sinus 1 bölünsün 2, üstə gələk pi k. Buradan x bərabər mənfi 1-in üstü k, sinus 2-də 1-i 30 dərəcədə alır, yəni pi bölünsün 6, üstə gələk pi k, k da daxildir z, doğru cavab olur 33, c variantı. Baxaq növbəti, deməli 35-ci sualı. Sual 35, fx bərabərdir 2x kubu minus 9x kvadratı, üstə gələk 12x plus 3. Funksiyasının maksimumunu, görürsünüz, maksimumu deyəndə, yəni y-də aldığı qiymət və yaxud da maksimum qiymətini soruşur. Törəməsini tapaq. 3-2-yə vuranda 6x kvadratı minus 18x, üstə gələk 12, bərabər 0. 6-yə bölək hər tərəfi, x kvadratı minus 3x plus 2 bərabər 0. Buradan x minus 2 plus 3, yox, 2 minus 2, x minus 1. Vurqlarını ayırsaq, buradan x bərabər 2, x bərabərdir 1. Deməli, nöqtələri tapdıq. İndi gətirib funksiyada yerinə qoyaq. F 2 qiymətində yerinə qoysam, 2-nin kubu 8, 8-i 2-yə vuranda 16, minus 9 dəfə 4-ün 36, minus, plus 24, plus 3. Bərabərdir, mənfi 20, müsbət 4, müsbət 7 almış olaraq. İndi F 1 qiymətini yerinə qoyam, 2 minus 9, da gələk 12, plus 3, bərabər, mənfi 7, 5, 8. 7 və 8, maksimum, maksimum yəni ən böyük qiyməti 8. Maksimum nöqtə desək də artıq biz 1-i götürədik, çünki 8-i 1 nöqtəsində alır. Doğru cavab olur 8, maksimumu. Növbəti sual. Aha, 37-ci sual.
fx beraber çi kosinüs kes plus 4 kes plus 11 funksiyasının hansı ifadə doğrudur? Ümumiyyətlə biz variantlara baxsaq ya artma ya da azalma aralığını soruşur. Gəlin birinci bunun törəməsini tapaq. Mənfi 2 sinus 2 plus 4. Əgər bunun artma aralığını tapsaq əgər artma aralığından geçsək böyük bərabər 0 olmalıdır. Buradan mənfi 2 sinus 2 böyük bərabər mənfi 4, mənfi 2'ye bölsək, sinus 2 işarə dəyişir. Burada bir mənfi olduğuna görə kiçik bərabər 2. Onsuz da sinus həmişə mənfi 1 bir arasında qiymət aldığına görə həmişə müsbət 2'dən kiçik olur. Yəni bu deməkdir ki, mənfi sonsuzluq, müsbət sonsuzluqda bu funksiya artandır. Nəyə görə? Çünki mən törəməsini 0'dan böyük bərabər götürmüşəm deyə artandır. Doğru cavab olur C variantı. Növbəti məsəl üçün baxaq 38-ci sualda yazmaq istəyirəm. Bunları ötürmək istəmirəm. Fx bərabərdir 2 sinus 2 minus 4 2 minus 9. Funksiyası hansı ifadə doğrudur? Artma və ya azalma aralıqlarından gedək bunun. Artma aralığını deyirsə, azalmasını tapaq. Əvvəlcə bunun törəməsini tapaq. 2 kosinus 2 minus 4. Kiçik bərabər 0. Azalmasından gedək. 2 kosinus 2 kiçik bərabər 4. Deməli bu azalan. Azalan funksiyadır. Niyə kiçik bərabər yazmışam? Görək hansı aralıqda kosinus 2 kiçik bərabər 2. Kosinus da mənfi 1-1 aralığında qiymət aldığına görə həmişə onsuz da 2-dən kiçik olur. Yəni 2 heç gəlib çata bilmir. Yəni ən böyük qiymət 1-dir. Ona görə deməli mənfi sonsuzluq müsbət sonsuzluqda həmişə azalandır. Doğru cavab olur 38 Y variantı. 39-cu sual. Sual 39. Baxaq. Nə deyilir 39-cu sualda? Fx bərabərdir. Kök altında x kvadrat minus 4x plus 20 funksiyasının mənfi bir 4 parçasında ən böyük qiymətini tapın. Yəni parçada ən böyük və ən kiçik qiymət tapmaqdan ötürü böhran nöqtəsini tapmalıyıq. Böhran nöqtəsini funksiyada gətirib yerinə qoymu yazmalıyıq. Və bir də bu parçanın uc nöqtələrini, mütləq gətirib funksiyada yerinə yazmalıyıq. Əvvəlcə bir parçanın uc nöqtələrini tapaq. Hələ bir f mənfi bir qiymətində kök altında 1 plus 4 plus 20 25 edər 5 çıxar. Daha sonra f 4 qiymətini yerinə yazsam kök altında 16 minus 16 plus 20 kök altında 20. Yəni 2 kök altında 5 oldu belə. Daha sonra və bir indi törəməsini tapın bunun. F törəmə x bərabərdir. 1, 2 kök altında x kvadrat minus 4 x plus 20 kök altı ifadənin törəməsinin tapılması qaydası. Bir də bax kök altı ifadənin özü var da burada içində 10 törəməsi 2 x minus 4. 2'ye bölsək, x minus 2 bölünsün, kök altında x kvadrat minus 4 x plus 20 bərabər 0. Məxrəc 0'dan fərqli olmalıdır. Vurğularını ayırsaq, d bərabərdir. Məxrəcəsiz görə 0'a bərabər olur mu? B kvadrat, yox, məxrəc həmişə müsbətdir. A'sı 0'dan böyükdür, 0'dan böyükdür. Diskriminantı 16 minus 80, 0'dan kiçik olduğuna görə məxrəc həmişə müsbətdir. Deməli, biz surata baxmalıyıq. X minus 2 bərabər 0, x bərabər 2. X-in 2 qiymətində gətirək funksiyada yerinə yazaq. 4 minus 8 plus 20. 24, 16, 4 çıxır. Oldu 4. Bizə nə soruşur? Parçada ən böyük qiymətini tapın. Parçada ən böyük qiymət 5 olur mu? Doğru cavab oldu. 5. Bax belə. Daha sonra 41 nömrəli məsələyə baxaq. Məsələ 41. Maraqlı suallardır. Həqiqətən bu törəmə mövzusu. F x bərabərdir. M x kubu. Plus n x kvadratı. Minus 6 x. Plus 3. Funksiyasının maksimum nöqtəsi. Yəni x maksimum. Bərabərdir. Mənfi 1. Minimum nöqtəsi x minimum bərabərdir müsbət 1. Olarsa n və n parametrlərin qiymətlərini tapın. Törəməsini tapaq. F törəmə x bərabərdir 3m x kvadratı üstə gələk 2n x 2n x n x deməli bərabərdir 0. Bax belə. Daha sonra maksimum nöqtə deyir də, elə deyilmi? Nöqtə. Deməli, x-in ala biləcəyi qiymətlərdir burada. Gətirib x-in birinci mənfi bir qiymətini yerinə yazın. Mənfi bir qiymətini yerinə yazanda 3m minus 2n bərabərdir. Neçə alırıq?
Burada bir tane 6 unuttum. Üzülürsen. Minus 6 beraber 0. Onu unuttum. Üzülürsen. Aha. Beraberdir. Minus 6 da yazabiliriz bunu. Minus 6 beraber 0. İndim bir kıymetin yerine koyaq. 3'ymiş de gelin için. Minus 6 beraber 0. Ne niye bunu? Bunu bu şekilde de yazabiliriz. 3'ye minus 2'in beraber 6. 3'ym üstə gələk 2'yim, bərabər 6. Tərəf-tərəfə toplayaq. Tərəfə toplayanda bunlar islah gedir. Qaldı burada 6m bərabərdir 12, m bərabər 2. M'in 2 qiymətini tapdım. Gətirib birincidə yazıb, yerinə n'in qiymətini tapım. H3-ə vuranda 6 minus 2 minus 6 bərabər 0. Müsbət mənfi 6'lar getdi. M bərabər 0. Deməli, m bərabər 2, m bərabər 0. Doğru cavab olur 41, B variantı. Növbəti 43-cü sual. Sual 43. İlk beraber fx funksiyası bütün ədəd oxunda təyin olunmuş, kəsilməz, tək funksiya 0,6 parçasında ekstrem nöqtələri 1, 3, 5. İlk maksimum f1 qiymətində 7 alır. Baxın, f1 bərabərdir 7 maksimumlardır bu. Və f3 bərabərdir 4. F3 qiymətində 4 alır. Daha sonra f5 qiymətində 9 alır. Qrafiki çəkək. Qrafiki həll etmək ən gözəl üsul olar bunu, məncə düşünürəm ki, bu x olsun, bir qırq olsun. Bir qiymətində, x-in bir qiymətində y 7 alır. 1, 2, 3, 4, 5, 6, 7. Bax bura. Daha sonra, x-in 3 qiymətində, 3 qiymətində, bura 1, bura 7 yazacağım. Belə, x-in 3 qiymətində y alır 4. 1, 2, 3, 4. Belə. Daha sonra başka var mı? 5 qiymətində 9 alır. 5 qiymətində. Bu olsun. Bir dəqiqə bunu mən uzadım. Belə yazım. Y. Aha. 5 qiymətində 9 alır. X-in 5 qiymətində 8, 9 olsun. Bax belə. İndi burada bir şey var. Bu da olsun. 0, mənfi 6, 6 parçasını soruşur bizdən. Mənfi 6, 6 parçasını. Bu da olsun hər hansı bir 6 nöqtəsi. Və əgər bu tək funksiyadırsa, deməli f mənfi 1-də mənfi 7 alacaq. F mənfi 3-də mənfi 4 qiymət alacaq. F mənfi 5-də mənfi 9 alacaq. Bu qiymətlərdə yazaq, yəni çəkək daha doğrusu. Mənfi 1, ikisinin mənfi 1 qiymətində, bax, mənfi 1 qiymətində mənfi 7. 1, 2, 3, 4, 5, 6, 7. Mənfi 7. Belə, ikisinin mənfi 3 qiymətində mənfi 4. 1, 2, 3, 4, mənfi 4. Daha sonra, F mənfi 5 qiymətində. Mənfi 5 qiymətində mənfi 9. Belə, bu da olsun mənfi 6 parçası. İndi bu qrafiki quraq. Belə bir qrafik və baxın mənfi 6 nöqtəsi və müsbət 6, mənfi 6 nöqtəsi. Belə bir qrafik qurduq. Bizdən nə soruşur? Bizdən soruşur ki, minimum qiymətlərin cəmini tapın. Minimum qiymətləri baxırıq ki, burada hansı qiymət alıbdır? Mənfi 9. Görürsünüz mü? Bax, burada ən kiçik qiymət. Mənfi 9. Daha sonra burada mənfi 7. Qiymət deyəndə biz iqiq qoxuna baxırıq. Üstə gələk. Mənfi 7. Və burada bir dənə də mənfi 4, müsbət 4 qiyməti var. Baxın, müsbət 4 qiyməti. Plus 4 bərabərdir. Mənfi 16. Üstə gələk 4 bərabər. Mənfi 12. Doğru cavabdır. Belə. Bu qədər asan, sadə, bəsit. 44 nömrəli məsələ. Yəni, qrafikisi də çəkə bilərsiniz. Qrafikisi. Yaxşı, qrafik deyə bilərsiniz ki, qrafik istəmirəm, yəni qrafiklə yazmaq istəmirəm, onda necə olsun müəllimə? Onda belə olacaq, baxın, y maksimum, yəni bərabərdir, f1-də neçə alırdı? 7 almışdı, düzdür, bir dənə qrafikisi bunu şey eləyim. Çünki mənə asan gələn qrafikdir, bəlkə sizə yəni asan gəlməyəcək, f mənfi 1-də mənfi 7 alar. Çünki niyə? Tək funksiyadır, qeyd olunub bizdə şərtdə. Y minimum bərabərdir f3-də. F3-də neçə almışdı minimumda? 4. Yox. F3 bərabər 4. 4.
if mənfi 3-dən çalacaq onda mənfi 4. Bəli. Daha sonra y maksimumu verib yenə. Maksimum f5. Maksimum f5-də alıbdır 9. Düzdür, onda f mənfi 5-də alacaq mənfi 9. İndi bizdən axı minimumlarını soruşur. Elə deyilmi? Minimumlarını soruşursa, onda biz bax minimum müsbət 4. Müsbət 4. Daha sonra baxın, bir mənfi 7, bir də mənfi 9 qiymətlərini götürədik. Minus 7, minus 9. Daha doğrusu, mənfi 16 bərabər mənfi 12. Doğru cavabımız olur mənfi. Baxın, minimum maksimumdursa, F1-də maksimum F1-də 7 alırsa, minimum F mənfi 1-də 7 alır. Minimumları, harada ki minimum yazmışam, onları götürdüm. Minimum, minimum, minimum. Belə, baxaq növbəti, deməli, növbəti, o 44-cü sual. 44-cü sual. X1 və X2 ədədləri mən qrafiki çəkəndə qrafikdə daha aydın görə bilirəm deyə qrafiki qururam. Minus 9AX kvadratı, üstə gələk 12A kvadratı X, plus 1. Plus 1. Funksiyasının uyğun olaraq maksimum və minimum nöqtələrdir. A-nın hansı qiymətlərində x1-in kvadratı bərabərdir, x2 bərabərliyi doğrudur. Törəməsini tapaq. Y törəmə bərabər 6x kvadratı minus, deməli, 18 A2 üstə gələk 12A kvadratı. Bax belə, bu bunun törəməsidir. 0-a bərabər edək. Hər tərəfi 6-ya bölək. 6-ya böləndə x kvadratı minus 3A2 üstə gələk 6-ya böldüm. Bu 24. Aha, düzdür. Üstə gələk 6-ya böləndə 2A kvadratı. Bax belə, bərabər 0 alıram. Diskriminant tapaq. D bərabər B kvadratı. 9A kvadratı minus 4A kvadratı 8A kvadratı eləyir. 8A kvadratı. O da bərabər elə A kvadratı. Diskriminant elə A kvadratına bərabər oldu. Onda x1 bərabər. x1, yəni bunun tapaq biz, belə deyim, köklərini. Müsbət 3A üstə gələk kök altında A kvadratından A çıxar. Bölünsün. 2 bərabərdir 4A, 2A, x2 bərabərdir 3A minus A bölünsün, 2 bərabər müsbət A. Köklərindən, deməli, köklərini tapdıq. Biri 2A oldu, biri oldu A. İndi x1-in kvadratı bərabər x2 şərti verilir bizə, elə deyilmi? Onda onu gətirək, yerinə qoyaq. A-nın kvadratı bərabərdir 2A. Bu olsun, 2, deməli, bu olsun x2, bu x1 olsun. Aha, A kvadratı bərabərdir 2A. Bir tərəfə keçirək. Bərabər 0. Buradan A-nın mötəzə xaricinə çıxardı. A minus 2 bərabər 0. A bərabər 0. A bərabər 0 qiyməti ödənməz. Nəyə görə? Çünki A bərabər 0 qiyməti qoysaq, yəni bu ifadələr ümumiyyətlə 0-a çevrilər. Olmaz. A minus 2 bərabər 0. A bərabər 2 doğru cavabdır. Doğru cavab olur 44. Hansı variant? B variantı. İndi 45. 45-də bayaq biz 7 və 8 yoxsa 3 və 6, 7 və 8-də 7 və 8-də funksiyanın qrafikindən getdik. İndi 45-də nə deyir? A və B parçasında kəsilməz olan funksiyanın törəməsinin qrafikinə əsasən. Baxın, artıq burada nə var? Törəmənin qrafiki var. Bunları qarışıq salmayaq. Törəmənin qrafikinə əsasən onun maksimum nöqtələrinin sayını tapın. Bax, buradan qeyd edirəm, yazıram. Törəmənin işarəsi, baxın, törəmənin işarəsi müsbətdən mənfiyə keçərsə maksimum olar. Keçərsə maksimum nöqtələr. Maksimum nöqtə olar. İndi baxaq. Törəmənin işarəsi dedik, müsbətdən mənfiyə keçir. Baxın, gəlib burada müsbət alır. Niyə? Çünki baxın, y-uxunda aldığı qiymət müsbətdir. Müsbət ala gəlib bu nöqtədən sonra artıq burada görürsünüzmü mənfi qiymət alır. Deməli nöqtənin biri bu. Maksimum nöqtəsi. Mənfidən müsbətə keçərsə, mənfidən müsbətə keçəndə işarəsi, bax bunu da yazım. Mənfidən müsbətə keçsə, minimum nöqtəsi olur. Minimum nöqtə olur. Bax belə. Deməli, bu maksimum nöqtəsidir. Maksimum nöqtə qırmızı ilə işarə edəcəm. Bu artıq mənfidən müsbətə keçdiyinə görə minimum nöqtəsidir. Olmaz. Daha sonra gəlib, burada heç yenə müsbət qiymət ala-ala gedib, yenə müsbət, aha, baxaq bu nöqtəyə. Baxın, müsbət qiymət alıb, daha sonra bu nöqtədən sonra aşağı düşəndə artıq görürsünüzmü, mənfi qiymət alıb. Biri oldu bu. İndi bu nöqtə artıq minimum nöqtəsidir, olmaz, çünki mənfidən müsbətə keçib. Gəlib burada funksiya yenə müsbət qiymət almağa davam edib, müsbət qiymət alıb, aha, bu nöqtədən sonra alıb da artıq müsbətdən keçib mənfiyə. Deməli, onun maksimum nöqtələrinin sayı 3-dür. Bax belə.
İndi ikinci 46 nömrəli məsələdə bizdən soruşur ki, minimum nöqtələrin sayını tapın. Minimum nöqtəsi nə idi? Mənfidən müsbətə keçməlidir. Mənfidən müsbətə keçsin. Baxın, biri bu. Burada çünki mənfi alıb, baxın, mənfi qiymət. A nöqtəsində artıq, belə deyim, qalxıb artıq müsbət qiymət alıb. Deməli, biri bu. Mənfidən müsbətə keçib. Daha sonra bu gəlib funksiyon törəməsinin qrafiki müsbətdən mənfiə keçib. Bura maksimum nöqtəsində olmaz. Gəlib mənfidən müsbətə keçib. Bax, biri bu. Burada hər bir tərəfdə maksimum, yəni müsbət qiymət alır. Müsbətdən mənfiyə keçib olmaz. Bu bizim maksimum nöqtəmizdir. Gəlib mənfi qiymət alır. Niyə? Çünki baxın, y yoxunda aldığı qiymət mənfidir. Mənfidən müsbətə keçdi artıq. Deməli, oldu bu minimum nöqtəsi. Bu nöqtə artıq, bax, bu nöqtə müsbətdən mənfiyə keçdiyinə görə maksimumdur. Yenə mənfi qiymət alıb müsbətə çıxıb. Deməli, bu nöqtədə olacaq onun minimum nöqtəsi 4 dənə. Qeyd eləyim. Bax, biri bu, biri bu və bax bu nöqtələr. Belə, bu şəkildə qeyd etdik. Davam edək. 47-ci sual ilə. Sual 47. Y bərabərdir 2-nin üstü mənfi x kvadratı. Bizə nə soruşur? Mənfi x kvadratı üstə gələk 2 kis minus 1. Funksiyasının 0-2 parçasında. Artıq bunlar səhv eləmirəmsə açıq suallara keçmişik. 0-2 parçasında ən kiçik qiymətini tapın. 0-2 parçasında ən kiçik qiyməti törəməsini tapaq. Yəni bunun törəməsini biz tapmalıyıq. Üstü funksiyanın törəməsi. L-in 2-ni yazıram olduğu kimi. L-in 2 vurulsun. 2-nin üstü mənfi x kvadratı plus 2x minus 1. Bir də vurulsun. Bax bu. Bax, bu ifadənin özünün törəməsi. Vurulsun, mənfi 2x plus 2. Bərabərdir 0. Bu 0 ola bilməz, 0 ola bilməz bunlar. Getdi, bir üstü funksiya, bir loqaritmik funksiyadır. Deməli, mənfi 2x plus 2 bərabər 0. X bərabər mənfi 1. X bərabər müsbət 1. Üzürsəm, X bərabər müsbət 1 aldıq. Bizdən nə soruşur indi? Bir dəqiqə baxım. 0-2 parçasında. 0-2 parçasında. Deməli, parçanın bir uz nöqtələrində qiymətlərin yerinə qoymalıyam. Bir də böhran nöqtəsini tapmışam. Onu gətirib yerinə qoyum. Y bərabərdir. Bir qiyməti 2 üstü mənfi 1 plus 2 minus 1 bərabər 2-nin üstü 0 bərabər 1 eləyir. Daha sonra Y 0 qiymətini yerinə qoysam. 2-nin üstü 0, 0, mənfi 1 bərabər 0, onda 5 edər. Bir də y-ci qiymətin yerinə qoysam, y bərabər 2-nin üstü. Deməli, 4-lər, mənfi 4-də, mənfi 1 bərabərdir. Yenə mənfi 1. Bir dəqiqə görün, düz qoydum mu? 2 qiymətin qoyanda mənfi 4, plus 4, minus 1. Hə, yenə 0,5. Deməli, ən kiçik qiymət olur 0,5. 49 nömrəli məsələ. Məsələ 49. Funksiyanın y bərabərdir 3x kvadratı minus x kubu plus 10. Funksiyasının 0,4 parçasında 0,4 parçasında ən böyük qiymətini tapın. Törəməsini tapaq da əvvəlcə 6x minus 3x kvadratı bərabər 0. 3x-i mötəcə xarinə çıxarsam, bu da qalar 2 minus 2x bərabər 0. 1x bərabər 0 edir, 1x bərabər müsbət 2. 0, 2, 4 qiymətlərini gətirib funksiyanın özündə yerinə qoyaq. 0 qiymətini qoyanda 10 eləyir. 2 qiymətini yerinə qoysam, 3-ü 4-ə vuranda 12 minus 8 plus 10 bərabərdir 14 edər. 4 qiymətini yerinə qoyanda 16, 48 minus 64 plus 10 bərabər mənfi 16, mənfi 6. Bizdən ən böyük qiymət, yəni Y-in aldığı qiymət, ən böyük qiyməti 16-da ən böyük, yəni maksimum nöqtə desəkdik, 2-ni götürərdik. Amma bizdən qiymət soruşur, doğru cavab 14. 51 nömrəli məsələyə baxaq. Məsələ 51. Fx bərabərdir. X vurulsun, y-nin üstü mənfi 2x. Funksiyasının artma aralığına daxilinin ən böyük ədədini tapın. Artma aralığı deyilsə, biz bunun törəməsini 0-dan böyük bərabər götürməliyik. Yəni, f törəmə 2x mütləq 0-dan böyük bərabər olmalıdır. Hasilin törəməsi kimi baxaq. X-in törəməsi 1. 1 vurulsun, y üstü mənfi 2x. Minus x vurulsun, y üstü mənfi 2x. Bir də əslində plus olmalıdır. Mənfi 2x-in törəməsi mənfi 2. Böyük bərabər 0. Nə qalar? Y üstü mənfi 2x minus 2x vurulsun y üstü mənfi 2x böyük bərabər 0. Y üstü mənfi 2x-i mötəzə xarinə çıxarsaq 1 minus 2x böyük bərabər 0. Həmişə müsbətdir. Deməli, biz lazımdır bu 0-ını tapmaq. 1 minus 2x böyük bərabər 0. Mənfi 2x böyük bərabər mənfi 1. X kiçik bərabərdir 0,5.
En büyük ədəd elə 0,5-nin özü olur. Çünki mənfi sonsuzluq 0,5 daxil olduğuna görə biz 0,5-nin elə özünü götürürük. 53 nömrəli məsələ Cauchy bərabərsizliyi. Yəni bu tipdə məsələlər görəndə Cauchy bərabərsizliyi həmişə sizin yadınızda olsun. Ən asan üsuldur çünki x plus 36 bölünsün 2x, 2 vurulsun kök altında x vuraq, 36 bölünsün 2x, x-lər islah getdi. 2 vuraq 6 bərabər 12, qiymətlər çoxluğu olar 12, müsbət sonsuzluq. Ən kiçik qiymətdə neçə olacaq? Elə 12-nin özü olar. Daha sonra 55 nömrəli məsələyə baxaq. Məsələ 55. Y bərabərdir 12 kez bölünsün x kvadratı plus 9. 9 funksiyasının ən böyük qiymətini tapın. Bunu biz yazaq bu şəkildə necə? Ən böyük qiymət soruşur. Aha. Ən böyük qiyməti tapmaqdan ötürü məxrəcin ən kiçik qiymətini tapmalıyıq. Və belə də edə bilərik. Yəni törəməsini mi tapaq bunun? Tapaq bunun törəməsini. Elə ən yaxşısı bunun törəməsindən gedək. Törəməsini tapaq. Ən böyük qiymət soruşur. Törəməsi məxrəcin kvadratı olur. Sürətin törəməsi 12 vuraq məxrəc. Minus məxrəcin törəməsi vuraq sürət. 12x vuraq. 2x vurulsun 12x. Bax belə. Bərabər 0. Məxrəc həmişə müsbətdir. Deməli, sürəti 0-a bərabər eləməliyəm. 12x kvadratı üstə gələk 108 minus 24x kvadratı bərabər 0. Buradan 12x kvadratı bərabərdir 108 olur. X kvadratı bərabərdir 9. X bərabər müsbət mənfi 3. Gətirib ikisi müsbət mənfi 3 qiymətlərini funksiyada yerinə yazıram. Müsbət 3 qiymətini də alır. 36 bölünsün 18 bərabər 2. Y mənfi 3 qiymətini yerinə yazıram. Mənfi 36 bölünsün, yenə 18 bərabər mənfi 2. Bizdən ən böyük qiymət soruşduğuna görə biz doğru cavab götürürük 2. 2 doğru cavabdır. Daha sonra 58 nömrəli məsələ. 58 asandı. 57 daha doğrusu. 57 nömrəli məsələ eynidirlər. 57 və 58 eynidir. Aha, 57. Fx bərabərdir 2 də 1 x plus 3-ün kvadratı minus 20. Funksiyasının mənfi 8, 10 parçasında ən böyük qiymətini tapın. Törəməsini tapaq və böhrən nöqtəsini bir də parçada uz nöqtələrindən istifadə edəcəyik. Törəməsi 2 vurulsun. Bax ki, keçir qarşıya. 2-də 1, x plus 3, bir də vurulsun. Bax, bu ifadənin özünün törəməsi 2-də 1. Şu, 2-lər getdi. Qaldı 2-də 1, x plus 3 bərabər 0. X bərabər mənfi 6. Gətirib funksiyanın özündə yerinə qoyaq. F mənfi 6 qiymətində 2-də 1-i 6-ya vuranda mənfi 3, 0, mənfi 20. F mənfi 8 qiymətində mənfi 4, mənfi müsbət 1, mənfi 19 eləyər. F10 qiymətini yerinə qoyanda mənfi 8-i qoydum mu düz? Doğrudur. Aha. F10 qiymətində burada qalar 5, 5-in üstünə 3 gələndə 8, 8-in kvadratı 64 minus 20 bərabər 44. Bizdən soruşur ən böyük qiyməti, doğru cavab olur 44. Maksimum nöqtə soruşsaydı, biz ən böyük qiyməti aldığı nöqtəni götürərdik. Onu götürərdik, amma qiymət soruşur. Yəni, maksimumunu soruşur bizdən. Doğru cavab olur 44. 59 nömrəli məsələyə baxaq. Məsələ 59. Y bərabərdir 312 minus 72 sinus 2. 72 sinus 2 plus 12 funksiyasının mənfi pi bölünsün 2 və 0 belə parçasında ən böyük qiymətini tapın. Törəməsini tapaq. Qalır 313 minus 72 cosinus 2 bərabərdir 0. Buradan cosinus 2 bərabərdir 313 bölünsün 72. Birdən böyük olur və bu bərabərlik ödənmir. Həqiqətən bu bərabərlik ödənmir. Deməli, bərabərlik ödənmir deyə biz parçada qiymətləri yerinə yazmalıyıq. Gətirib yerinə yazaq, 0 qiymətini qoymalıyıq, 0 qiymət ödəyəcək. Y 0 bərabərdir, 0, 0, qaldı 12. Deməli, doğru cavab ən böyük qiymət 12. Növbəti baxaq, keçən ildə ətraflı yazılı tələb olunan tapşırıqlar 71-ci sual. Uyğunluqları həll etmirəm. M parametrin hansı qiymətlərində F törəmə 2 bərabərdir x kubu, daha doğrusu F2 üzr istəyirəm, F2 bərabərdir x kubu üstə gələk MX kvadratı üstə gələk 12 x minus 5
Dil funksiyası pütnə də toxumda artandır. Pütnə də toxumda artan olmasından ötürü F törəmə x bunun törəməsi mütləq sıfırdan böyük olmalıdır. Baxaq. 3 x kvadratı üstə gələk 2 m x üstə gələk 12. 12 sıfırdan böyük olması üçün nə zaman sıfırdan böyük olmalıdır? Bax bu ifadə x kvadratın qarşısındakı ifadə mütləq sıfırdan böyük olmalıdır. Zaten 3 sıfırdan böyükdür. Diskriminant, yəni həmişə müsbət olması üçün diskriminant sıfırdan kiçik olmalıdır. A-sı sıfırdan böyük, diskriminant sıfırdan kiçik olarsa funksiya 3 ədədli həmişə kvadrat 3 ədədli həmişə müsbət qiymət alır. Deməli diskriminantını tapaq t bərabər b kvadrat 4 m kvadratı minus 4 ac 144. 144 kiçikdi 0. Bunu yazıram 2m-12, 2m plus 10, 2 şəklində kiçik 0. Sıfırları biri müsbət 6, biri mənfi 6 eləyir. Mənfi 6, müsbət 6. Kiçik bərabər həm də burada üzrü sayın. Kiçik bərabər mənfi 6, müsbət 6. Deməli, sıfır qiymətini qoysam, sıfır qiymətində mənfi, müsbət, müsbət. Bizə lazımdır mənfi aralıq, baxın. Mənfi 6, müsbət 6 bizim doğru cavabımızdır. 73 nömrəli məsələ. 73-ə baxaq. 73-də nə deyir? 73. M parametrinin hansı qiymətində? Əslində burada nəyə görə böyük bərabər oldu? Onu da deyim. Çünki bu mütləq sıfırdan böyük bərabər olmalıdır. Ona görə törəmə x, yəni artan olsun da böyük bərabər sıfır. Ona görə burada kiçik bərabər qoydum. Yəni qarşılıqlı düşməsin. 73. X bərabər 3 qiymətində. X bərabər 3 nöqtəsi. Y bərabərdir. X kubu. Üstə gələk. Mx kvadratı. Üstə gələk. 3x minus 5. Funksiyasının ekstrem nöqtəsi deyib M parametrinin qiymətini tapın. Törəməsini tapaq. Törəməsi 3x kvadratı. Üstə gələk. 2mx plus 3 bərabər 0. Ekstrem M bərabər 3 nöqtəsi. 3 nöqtəsi. X bərabər nöqtəsi M parametrin. Aha. Neyiniyək? X-in 3 qiymətini gətirib yerinə qoyaq. 3 qiymətini gətirib, X bərabər 3 qiymətini gətirib, bax, burada yerinə qoyaq. 27, üstə gələk 6M, üstə gələk 3 bərabər 0, 6M bərabər mənfi 30, M də bərabər mənfi 5. Üstə yox, mənfi 5 bizim doğru cavabımızdır. 75 nömrəli məsələ. Məsələ 75. M parametrinin hansı qiymətində x bərabərdir mənfi 1 nöqtəsi, y bərabərdir x kvadratı minus mx plus 8 böl x minus 2 böhran nöqtəsi olar. Deməli, belə yaza bilər. Əvvəlcə, bunun törəməsini tapaq. Y törəmə bərabər. Məxrəcin kvadratı. X minus 2-nin kvadratı. Sürətin törəməsi. Minus M. Vurulsun məxrəc. X minus 2. Minus məxrəcin törəməsi 1. Vurulsun sürət. X kvadratı plus MX minus 8. Belə yaza bilərik. Və bunu bərabər eləməliyik 0-a. Məxrəc 0. X fərqli olmalıdır 2-dən. Sürətə baxaq indi. X bərabər mənfi 1 qiymətini yerinə yazaq. Mənfi 2 minus M vurulsun mənfi 3 minus mənfi 1 qiymətini yazanda minus 1 minus M minus 8. Belə olur. Aha. Daha sonra burada nə edək? Bərabər 0-a. 0-a bərabər edib həll edək. Müsbət 6 üstə gələk 3M, minus M, minus 9 bərabər 0 olur. Deməli, buradan 2M bərabərdir. Müsbət 3, çünki mənfi 3 bir tərəfə keçir, müsbət 3. M də bərabərdir, 1,5 doğru cavabdır. M bərabər 1,5. Belə. Daha sonra 76 nömrəli məsələyə baxaq. Məsələ 76, sonuncu sualımızdır. 76. Fx bərabərdir. A kvadratı minus 4 bölünsün 3 x kubu. Üstə gələk a minus 2 x kvadratı minus 2 x plus 5. Bu şəkildə bizə funksiya verilibdir. Funksiyanın 0 müsbət yarım oxunda azalır. 0 müsbət sonsuzluq. 0 müsbət sonsuzluq yarım oxunda azalır. Deməli, bunun törəməsini tapaq. Törəməsini tapsaq əgər,
törəməsini tapa bilərikmi? Tapa bilərik. 3 keçir qarşıya vurulsa bu üçün ixtisar gedər. Bax belə 3 vurulsun. 3 də a kvadrat minus 4 vuraq x kvadratı. Minus 2 vurulsun a minus 2 vurulsun x minus 2. Bərabər də 0 eləyək. Bu üçlər getdi. Nə qaldı? A kvadrat minus 4 vuraq x kvadratı. Minus 2 vurulsun a minus 2 vurulsun x minus 2. Daha doğrusu bərabər 0. Azalan olması üçün yəni bunun bax bu ax kvadratı baxın ax kvadratı istə gələk bx plus c içərisi yəni həmişə mənfi qiymət alması üçün buradakı a 0-dan kiçik olmalıdır diskriminant 0-dan kiçik olmalıdır yəni bax bu ax kvadratı minus 4 var mütləq 0-dan kiçik olmalıdır a minus 2 a plus 2 kimi yazmalıyıq bunu a minus 2 a plus 2 kiçikdir 0 sıfırları mənfi 2 müsbət 2 sıfır qiymətində mənfi müsbət müsbət bizə lazımdır mənfi aralıq oldu mənfi 2 müsbət 2 Deyir ki, A'nın tam qiymətində bu aralığa daxil olan qiymətlərin sayını tapmalıyıq indi. Mənfi 1, yox, bir dəqiqə. Burada başqa şərt var mı, onu araşdıraq. Əgər, biz burada əgər mənfi 2-ni daxil etsək, bax, bu gedər sıfıra. Sıfıra gedər, xətti funksiya qalar. Xətti funksiya qalırsa, deməli, mənfi 2 qiyməti ödüyür. Bu aralığa daxil olan ədədlər tam qiymətlərin sayı mənfi 2, mənfi 1, 0, 0, 1 və 2-dir. Neçə qiymət oldu? 5 doğru cavabdır. Bu qədər. Diqqətinizə görə sağ olun. Hələlik.